Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasim el Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ve ala ehli beytihi tayyibine tahirine el masumine el mükerremin. Euzu billahi mineşşeytanirracim. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Mübarek Ramazan ayının son günlerini yaşayırıq ve biz de yavaş yavaş başladığımız mövzunu yekunlaştırırıq. Mövzumuz gelip hayat konsepsiyası, hayat programı məsələsinə çıxdı. Uzun ətraflı geniş danışdıq. Dedi ki, xoşbəxt həyata çatmaq istəyirsənsə, bu həyatın proqramını, konsepsiyasını din təqdim eləməlidir. Və bunu bir dindar olaraq demədik. Çalışdıq ki, bunu ağlımızla əsaslandıraq. Məntiqi dəlillərə əsasən bunu iddia eləyək. Bir var elə bundan başlayasan ki, xoşbəxt yaşamaq istəyirsənsə dinə gəl. Bir də var ki, onu əvvəl deyək ki, xoşbəxt yaşayış nədir, sonra hansı konsepsiya insanı xoşbəxt edə bilər. Yəni bunu ağıl müstəvisində danışasan, sonra gəlib bu xüsusiyyətləri dində tapasan. Və bu çox önəmli məsələdir və fərqli yanaşmadır. Çalışdıq ki, bu bir ay ərzində belə yanaşaq məsələyə. Dərhal dindən başlamayaq ki, dini belə deyə bucaqdan baxmayaq məsələlərə. Həyatın özünü təhlil eləyək əvvəl. Sonra görək xoşbəxt həyat nəyə deyilir. Ondan sonra xoşbəxt həyata necə nail olmaq olar. Ondan sonra konsepsiyası nədən ibarət olmalıdır. Yəni xoşbəxt həyatın konsepsiyasının xüsusiyyətləri və bugündən də konsepsiyanın özünə işarə eləmək istəyirəm. Əlbəttə ki, bir daha deyirəm, təəssüf edirəm ki, bizim vaxtımız qalmadı. Əsas hissəyə gəldi çatdıq, amma əsas hissəni açıqlamağa kifayət qədər vaxtımız qalmadı deyə mən çalışacağam ki, xülasə deyim və daha tələsmirəm də çatdırmağa. Ona görə ki, elə biraz son günlərində elə biraz bir mənəvi, yəni çox mürəkkəb mövzulara daxil olmaq istəmirəm. Elə biraz səthi danışa bilərik, amma dərininə özünüz gedə bilərsiniz mövzuların, özünüz araşdıra bilərsiniz. Ümumiyyətlə, mənim vəzifəm deyil hər şeyi lap dərininə qədər burada açıqlayım. Konsepsiya nədən ibarətdir? Dünən dedik ki, konsepsiyanı din təqdim eləməlidir və çalışdıq ağılla əsaslandıraq bunu və Allahın dostu icra etməlidir. Onu da çalışdıq ki, ağlımızla əsaslandıraq. Bugün gəlib çıxırıq bu yerə ki, bu konsepsiya nədən ibarətdir? Bu proqram nədən ibarətdir? Biz baxsaq Allahın əmrlərinə, qadağalarına saymaq olar namaz, oruc, həcc, cihad, xums, zəkat, əmr bi məruf, nəhyəz münkər, filan əməllər, filan əməllərdən çəkinmək. Bu bir dənə məcmuadır, bu proqramın məcmuəsidir, toplusudur, o topluyu, toplumun hamısını bir yerdə proqram adlandıra bilərik. Və bunlar insanın dünya və axirət xoşbəxtliyini təmin edir. Amma biz bunların hamısını ümumiləşdirib, xoşbəxt həyat konsepsiyasının bir neçə xüsusiyyətindən danışa bilərik, bir sıra xüsusiyyətindən danışa bilərik. Yəni biz burada təbii ki, bütün dinin göstərişlərini sadalamalı deyilik. Biz bunların içindən 5-6 dənə xüsusiyyət qabartmalıyıq ki, o xüsusiyyət bütün həyatı əhatə eləsin, bütün hökmlərin ruhunu ifadə eləsin və xoşbəxt eləsin bizi həyatda. Axı biz dedik, din odur ki, insanı dünyada xoşbəxt eləsin, sonra axirətdə. Din budur. Din dünyada zarıyıb axirətdə xoşbəxt olmaq demək deyil. Dindarın xoşbəxtliyi dünyadan başlanır və günü gündən xoşbəxtliyi artır və axirətə ötürülür. Yəni, bunu da təzdən danışdıqca qayıtmaq istəmirəm. Bunun mənası o deyil ki, problemi olmur dindarın, yəni çətinliklərə düşmür. Xeyr, yəni daxili amil olaraq xoşbəxtliyi artmaqdadır. Hər gün daha çox artmalıdır. Bir neçə xüsusiyyət var xoşbəxt həyat konsepsiyasının, ya xoşbəxt həyatın hansı xüsusiyyətləri var? Yəni, xoşbəxt həyat nədir? Nədir? Ona gəlib çatmışıq. Elə xüsusiyyətlərdir ki,
Bunu gedək başqa yerlərdə də deyək, dindar olmayan adamlara. Onlar da qəbul eləyəcəklər. Əvvəlcədən deyirəm, bunu hamı qəbul eləyəcək. Hamıya desək ki, xoşbəxtliyin açarı bunlardır. Heç Allahı qəbul eləməyən adam, dini qəbul eləməyən adam deyər, düzdür. Bunlar xoşbəxtliyin açarıdır. Birincisi, müsbət baxışdır. Mən cümə günü yadızdadırsa, zehniyyət haqqında danışdım. Təsadüfən mövzu gəldi bu müsbət mənfi baxış mövzusuna çatdı. Orada dedim deyə, bugün də yenə təkrar eləməyə məcburam. Çünki bu bəhsin də içində bu olmalıdır. Yəni, biraz üst-üstə düşdü. Heç mənim nəzərimdə deyil ki, gəlsin belə üst-üstə düşsün. Yəni, orada müsbət baxış, pozitivlik, nikbinlik haqda danışdıq. Bugün də o zeyniyyət mövzusuna aid idi. Bugün isə gözəl həyat mövzusuna aiddir. Ola bilər ki, mən təkrara yol verim. Çünki bu ikisi də ortaq mövzudur. Yaxında danışmışam, ebi yoxdur. Yenə də yaddaşımız təzələnir. Dinin bütün hökmləri bunu təbliğ edir bizə ki, həyata pozitiv yanaşaq, müsbət baxaq, baxışımız müsbət olsun. Müsbət mənfini qat-qat dəfələrlə üstələsin. Din bizə bunu təlqin eləyir. Din bizə deyir ki, müsbət baxışa sahib ol. Həyatın müsbət cəhətlərini qabardır. Şeytan əksini təlqin eləyir. Şeytan insanlara həyatı mənfi göstərir, mənfi şeyləri qabardır, insanda ruh düşkünlüyü yaratsın, din müsbət tərəfləri qabardır. Və bütün dinimizin hökmlərinə baxarıqsa görərik ki, dinimizin nöqsan saydığı əməllər bədbin baxışdan yaranır, pis baxışdan, mənfi baxışdan yaranır. Və bütün müsbət saydığı dəyərlər müsbət baxışın məhsuludur, nəticəsidir. Məsələn, din bizə deyir ki, həris olma dünyaya. Həris olma. Hərisliyi nəyin nəticəsidir? Hərisliyi dünyaya səhv baxışın nəticəsidir. Həris adam bilirsiniz, insan necə dünyaya həris olur, baxır, görür, nəyim yoxdur, filan şeyim yoxdur, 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 yoxdunu qabardır və malik olmaq istəyir. Hərisliyi, dünya hərisliyi mənfi baxışın nəticəsidir. Şeytan bu baxışdan istifadə edir, Muhammed Ali, Muhammedə salavat deyək. Diqqəti üz məndə olsun, ona görə bu salavat diqqətdir. Mən görəndə biri mürgülür, axıracam bu ənənəmə sadiq qalacam. Mən razı deyiləm ki, burada kimsə gözün yumsun, yatsın. Mən ona razı deyiləm. Yatan evdə, buradan rahat şərait var da yatmağa yəqin ki. Evdə yataq var, yorğan var, döşək var, rahat ayaq uzadıb yata bilər. Bura gəlib xahiş edirəm ki, yatmayasınız. Yuxusu gələnlər də rahat gedib evdə yata bilərlər. Ona görə də başa düşürəm, oruc halda adamı yuxa aparır filan. Amma bir tər də indi nətər eləyə. İndi mən danışım, cəmat yatsın, olmaz axı belə. Ona görə gərək. Sonra da deyirlər ki, sən yatızdırırsan cəmatı, ona görə. Xahiş edirəm ki, biraz bu məsələdə də diqqətli olasın. Söykənib zad eləməyin ki, biraz rahat şərait yaratmayın özünüzə ki, yatmayasınız. Şeytan bu hissə istinad elədi. Həl ədullukum alə şəcərətil xuld. Sizə əbədiyyət ağacını göstərimmi? Adamın cavabı bilirsiniz nə olmalı idi? Cavabı olmalı ki, məyər məndə yoxdur, sən göstərdin, məndə var. Əbədiyyət demirsə, mən elə əbədiyyəm də, mənə nə göstərsən? Belə bir baxış yaradır ki, səndə yoxdur, mənfi baxış, bədbinlik, ondan sonra şirinlikləndirir ki, gəl mən sənə verim. Axı, nə yoxdur məndə ki, sən onu mənə verə bilərsən? Məndə elə bir şey yoxdur ki, sən onu mənə verəsən. Həzrət Adəmin cavabı bu olmalı idi. Ki, əbədiyyət ağacı deyəndə mən elə əbədiyyəm. Zehniyyəti mənfi istiqamətə yönəldir. İnsan elə düşünür ki, yoxdur. Başda həyat bir adam üçün, onu bədbəxt eləmək üçün, başda hey qara şeyləri qabartmağa, inanın dəli olacaq o. O günaha rahat gedəcək, günaha tərəf. Negativ baxan insanlar. Şükür.
Şükür, məsələn, müsbət baxışın ən ali nümunəsidir. Şükür. Amma az adam bu şükür xüsusiyyətinə malikdir. Quranda Allah deyir: "Və qalilun min ibadiyə şəkur." Mənim bəndələrimdən az qismi şükür eləyir. Məlum olur ki, çətin məsələdir. Şükür nədir? Şükür sadə dillə nədir? Yaxşı şeyləri görmək. Sadalayanda demək: "Vay, filan şeyim yox, filan şeyim yox, bu nə dünyadır, bu nə..." Belə demək, deyək, filan şey var dünyada, pozitiv şeyləri yığa, yalandan yoxa özü qəflətə salmaq üçün. Yalancı pozitivliyin əleyhinə biz kifayət qədər danışmışıq. Xəyal qurasan, xəyaldan ibarət dünyanı başlayasan pozitiv dəyərləndirməyə, xeyr, real dünyanı, real dünyanı pozitiv yönlən görəsən. Həm çatışan cəhətlərini, həm çatışmayan cəhətlərini. Həm malik olduğu, həm olmadığı pozitiv yönlən görəsən, müsbət tərəfdən görəsən. Allaha münasibətdə pozitivliyi nədir? İlahi, sən mənə nələr vermisən, mən bunu qabardıram. Və vermədiyin şeylər də məhəbbətin təzahürüdür. Nə yaxşı ki, verməmsən və nə yaxşı ki, vermisən. Hər şeydə yaxşı sözün işlədir. Özünü aldatmaq üçün yox, fəlsəfəsin başa düşüb. Nə yaxşı ki, bəxş eləmisən və nə yaxşı ki, bəxş eləməmsən. Hər şeydə xeyir var. Başqa cür ola bilməz. Başqa cür ola bilməz. Başqa cür necə ola bilər? Allah niyə verməyib? Bunu necə izah eləmək olar? Ancaq məhəbbətdən başqa heç cür. Məhəbbətdən başqa nə izah eləsən, Allaha nöqsandır o. Niyə varıdı vermir, ümumiyyətlə? Niyə vermir? Allah bəndəsinə niyə nə isə verməsin? Bir dənə adam mənim bu sualıma cavab versin. Məhəbbətdən başqa bir cavab varsa gəlsin mənə desin. Hamısı səhv cavablardır. Nəyisə verməyibsə, yeganə səbəb məhəbbətidir. Yəni, sevgisi imkan verməyib, onu bizə versin. Sevgi axı təkcə bəxş eləmək deyil, sevgi əsirgəməkdir. Bir ata-ana oğlunu doğrudan sevirsə, uşağını, oğlunu ya qızını, ona ancaq bəxş eləmir. Nədən sonra məhrum eləməlidir? Məhəbbət ancaq bəxş eləməkdirsə məhəbbət deyil. Məhəbbətin bir xüsusiyyəti də budur ki, gərək məhrum edəsən. Uşağın hər istədiyini ona verən valideyn onu sevir, xeyr, ona xəyanət eləyir. Məhəbbət tələb eləyir ki, onu nədənsə məhrum eləyəsən. Allahın da bizə nəyisə verməməsində pozitiv yönündən baxsın, inanın ki, verməməyinə görə uşaq kimi adam sevinər. O qədər pozitiv olar. Ürəyi sevinər, şad olar, sənə şükür edirəm, mənə vermirsən bunu. Vermədim bunu. Mənim vəzifəmdir, ürəyim istəyir filan şeyim olsun, dua eləyim, bu çox yaxşı, get dua elə. Deyir ki, ayaqqabımın bağını da məndən istə, çörəyimin duzunu da məndən istə, çox gözəl. Amma verməyəndə də eyni şadlıqla deyirəm, Allah çox-çox şükür sənə ki, sən məni sevdiyindən məni bundan məhrum elədin. Gəlin, əziz qardaşlarım, Ramazan ayının sonunda yavaş-yavaş bu sözləri praktikaya çevirək. Bilirsiniz, mən... Dünən bir neçə dosta da göndərdim, bir dəyərli dostumuzun bir fikri idi. Elə mən özü də ruhanidir, tələbədir. Heç bu bəhsləri də dinləməyib o, təqib eləməyib. Təqib eləməyib, amma bir yaxşı bir, qısa bir fikrini yazmışdı sosial şəbəkədə. Mən onu gördüm, dedim ki, sanki üst-üstə düşüb. Yaxşı bir şey demişdi ki, Qərb fəlsəfəsinin daha maraqlı, daha cazibəli olması Şərq fəlsəfəsindən, müsəlman fəlsəfəsindən. Ondadır ki, daha çox praktiki həyata əhatə eləyir. Həyatı, həyata təsir qoyur, praktikliyidir. Bizim fəlsəfəmiz çox mücərrətdir. İnsanların gündəlik həyatına təsir qoymur. Ola bilər bəzi cəhətlərdən çox üstündür, amma maraq cəlb eləmir. Çünki birbaşa bizim mövzumuza aid olan məsələdir. Onun gözəlliyi praktikliyindədir, cəmaat həyatında onun təsirini görür. Daha çox bu həyatdan danışır. Bizimki daha çox mücərrət məfhumlardan danışır ki, o mücərrət məfhumların birbaşa təsiri yoxdur, dolayı təsiri var həyatımıza. Yəni, mən nə üçün bunu deyirəm? Gəlin, vaxtı çatıb ki, mexanizmləri axtaraq ki, bunu praktikaya çevirək. Bilirsiniz, bu söhbətlər hədər olmasın da heyfdir. Təkcə mənim söhbətimdən getmir, söhbət deyim, mənim söhbətlərim hədər olmasın, mən kiməm ki, 100 dənə mənim kimsinin söhbəti hədər olsun. Söhbət olur ki, bu həqiqət yerdə qalmasın, bu haqqını tanıyaq dinimizin, bunu yavaş-yavaş praktikaya tədbiq eləyək, doğrudan da belə düşünək. Biz özümüzü aldatmaq üçün bura yığılmamışıq, yığılmışıq ki, doğrudan həqiqəti tapaq və onun izi bizim həyatımızda görünsün.
Allaha hüsnü zəndə olsun. Din bunu istəyir bizdən. Müsbət bax Allaha. Hüsnü zən, yəni ümütlü bax. Bəndələrə də elə. Bəndələrə, biz üz nə qədər hüsnü zənnə təkid edirik? Biz nə edirik? Aha, bu filan yerdən çıxır. Bu filan günahın dalıca getmişdi. Din deyir ki, yox, görürsən, günah eləyir. Az qalır da görəsən. Dayılab gözünlə yəqin görənəcən, yox ki, dinən yox, elə deyil. Bu başqa şey üçün gəlib. O qədər pozitiv ol. O qədər müsbət bax məsələyə. 70 yerə deyir yoz möminin əməlli. 70 yerə yoz. Nəticə tapmaz, onda yenə də özü qına. 70 xeyir yerə yoz. Biz birincidən pis yerə yozuruq hər şeyi. Biri bir söz deyir, onun ən pis variantı nədir? Onu götürür ki, yəqin bu məqsədə mənə bunu dedi. Bu özümüzü bədbəxt eləyir. Özümüzə ziyan vurur. Peyğəmbərə gəlib danışırdılar, deyirdi ki, mənim sahabələrim barədə məndə bədbinlik yaratmayın. Düzündür, biz tarixi təhlil edirik, bəziləri səhv deyir ki, sahabələrə toxunmayaq. Tarixdir bu, ictimai, siyasi, tarixi prosesdir, bu tədqiq olunmalıdır, təhlil olunmalıdır, kim düzdür, kim səhvdir, o başqa mövzudur. Amma Peyğəmbər ətrafına yanaşmada deyərmiş ki, mənə gəlib danışırlarmış, deyirmiş ki, mənim sahabələrim haqqında mənə bədbinlik yaratmayın. Abdullah ibn Ubey. Tanışsınız da, onun adını eşitmişsiniz. Bir nəfər cavan gəldi, dedi ki, Peyğəmbər, Abdullah ibn Ubey münafiq idi, münafiq. Əməl başlı münafiq idi. Bir gənc gəldi Peyğəmbərə, dedi ki, ya Rasulallah, eşitdim ki, bu Abdullah deyir ki, biz Mədiniyə qayıdan kimi cəmatı yığıb başına danışır, gəlin bu mühacirləri çıxardaq, buradan, ikitirəlik yaradır, deyir. Fitnə fəsad yaradır. Peyğəmbər, o cavana dedi ki, bəlkə səhv eşitmisən. Bu münafiqdir, Peyğəmbər də onu tanıyır. Bəlkə səhv eşitmisən, bəlkə elə deməmişdi. Dedi, yox, ya Rasulallah. Deyir, bəlkə acığın gəlir, ondan şəxsi bir davam var. Dedi, yox. Neçə dəfə dedi. Sonra dedi, yaxşı araşdıraram. Araşdırdı və sözü də düz çıxdı. Ondan sonra amma sərt davrandı Peyğəmbər. Bir gün danışmadı cəmatla, heç kəslə danışmadı. Kərvan idi, gedirdi, yoldaydılar. Yoldaydılar. Namazda saxladı, günün altında amma hərəkətə davam elədilər. Hiss elətdirdi ki, mən sizdən acıqlayam. Niyə? Çünki niyə bir dənə müsəlman yoxdur ki, bu münafiqin ağzını yumsun, desin ki, bizim aramızda iki tirəlik salma. Bilirsiniz, danışanlardan az deyil, eşidənlərin məsuliyyəti. Peyğəmbər eşidənlər acıqlanır. Elə ki, gördünüzə biri oturub, onun bunun üçün danışır, parçalanma yaradır. Sən oturub ona qulaq asırsan, ona şəriksən sən. Dinən ki, qardaş, danışma bu sözləri. Danışma. Bu söhbətlərin qarşısını al, Peyğəmbər bunu dedi. Dedi ki, imkan, niyə imkan? Yəni, məqsədi bu idi ki, mən tək o münafiqdən küsməmişəm, bütün bu cəmiyyətdən küsmüşəm. Niyə cürət tapıb bu cəmiyyətin içində ixtilaf sala bilir bir nəfər? Hamı da onu dinləyir. Niyə onun əlindən biri tutub sakitləşdirmir ki, ixtiyarın yoxdur? İxtilaf salmağa, iki tirəliyi yaratmağa, bir-birinə insanları vurmağa, ixtiyarın yoxdur bunu eləməyə. Bir münafiq haqqında söz eşidir, söhbət o münafiqin şəxsiyyətinin dəyərində deyildi. Peyğəmbər nə qədər pozitiv insandı, nə qədər müsbəti görən, müsbəti qabardan insandı, rahat qəbul eləmək istəmir. Və bu sadə löflü deyil. Elə bilməyin, bu sadə löflü idi. Bu sadə löflü deyil. İnsan onsuz da bu baxışdan özünü, belə deyək, pozitiv məsələlərə köçləməklə heç də qafil olmur. Axırda aşkar olur onsuz da kimin kim olduğu. Aşkar olur. Amma sən qazanırsan ki, axıra qədər əhval ruhiyovu körramadın. Sən nəticədə qazanırsan. Din müsbət baxışı aşılayır. Din pozitivliyi aşılayır. Nikbinliyi aşılayır insanlara. Bəzisini din qanı eləmir, dindardır, gedir hansısa treninglərə. Mən təəccüb eləyirəm, valla. Hansısa treninglərə gedir bu şeyləri başqalarından öyrənmək. Mən demirəm, biz dünyəvi elmlərə yiyələnək, sahib çıxaq. Amma bilirsiniz, bu məsələlər ki var, bunun ən ali modelini din təqdim eləyir, bilirsiniz. Bunu dindən oyana heç kəs bu məsələdə nəsə bir söz deyə bilməz. Mən demirəm, təcrübə elmlər, dünyəvi elmlər, necə demirəm? Yəni, mən həmişə demişəm ki, elmlərin hamısı ilahidir.
əgər faydalıdırsa, xeyirlidirsə, o təcrübədən istifadə eləmək. Amma bu şeyləri dini əqidədən almayıb, gedib hansısa treyningdən nəsə bir şey eləmək, mən anlaya bilmirəm. Bunun ən ali modelini din verir, ən gözəl modelini. Yəni, din burada məsələdə tam kifayətdir insana, tam kifayətdir. Gedirlər hansısa yanlış özdə o nikbinli yanaşmaları, deyə bilirsiniz, ifratçı, necə deyim, bəzilərinə mən tanışam. İnsanları aldadıb nikbin eləyirlər. Bir də var ki, reallığı kişi kimi deyəsən, reallıq budur, amma nikbin olmaq üçün də mexanizm təqdim eləyəsən. Başa düşürsünüz, dünyanın reallığında deyəsən, tam dəqiqliklə ki, bax, dünya budur, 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 bu filan istəri qəmlidir, filan şey, hamısını başa salasan, yanında elə bir mexanizm verəsən ki, həyatı belə görməklə yanaşı, yenə də pozitiv olmaq olar və lazımdır və vacibdir. Yalancı xəyalpərəsti xəyala qapılıb pozitiv olmaqdan danışmır din. Yaxşı insanlar kimdir? Din, din kimə deyir? Bax, din desin ki, bu nümunə insan. Nümunə insan budur ki, həmişə müsbət baxışdadır hər şeyə. Gələcəyə qarşı ümiddir, keçmişə qarşı ümiddir. İnşallah bağışlanmışam, inşallah yaxşı olacaq, inşallah hər şeyə yaxşı şeyə ümid eləyən insandır. Bəla gəlir, müsbət baxır. Ma raitu illa cəmila, gözəllikdən başqa heç nə görmədim. Xanım Zeynəbin məntiqi budur. Bəlalarda gözəllik görür, bayaq dediyim kimi. Bəla Allahın bəndəsinə nəvazişidir. Dua zamanı nə tələb olunur adamdan? Duanın qəbulunun şərti bilirsiniz nədir? Ümid. Ümid. Deyir ki, müsbət yanaş Allaha, hüsn zənnən, dua, vəssalam. Gözləntim bolsun ki, məni qəbul eləyəcək. Mənə bu gözlənti lazım idi. İndi nə deyirsən, dinən, nə istəyirsən, verim. Bu gözləntidə asan dövrək, bilirsiniz bizim problemimizdir, biz Allahı düz tanımırıq. Biz Allahdan belə döyəlik, belə gəzirik. Belə deyil bizim Allahımız. Valla, işarə ilə başa salıram, valla belə deyil. Valla belə deyil. Ən əziz, səni ən çox sevən bir varlıqdan belə eləyərlər, yox. Sən öz əməllərindən elə qorx, ondan qorxma. Onun işi səni bağışlamaq, istiqamətləndirmək, sənə rəhmət yağışı yağdırmaq. O fürsət gəzmir sənin başından vursun. Bilirsən nə qədər fürsətlər verir əksinə. Deyir, sus, danışmayın, mələklərdən örtür. Hədislər var, o mehriban adam olar, əziz adamını hey qoruyar, hey gizlədər, hey örtbastır eləyər. Ana balasının balasına necə olar? Hey, örtər ki, başqalarının xəbəri olmasın, filan olmasın. Peyğəmbər dua elə dedi, ilahi, bunu çox eşitmişsiniz. Ümmətimi çox istəyirəm. Qiyamət günü onların əməlini haqqı hesaba çəkəndə elələ ki, bir sən biləsən, bir mən, başqa peyğəmbərlər xəbərdar olmasın, utanıram ümmətimə görə. Günahları üzə çıxar, obirlər görər, utanıram. Allahdan nida gəldi, sən düzdür rəhmət peyğəmbərsən, amma mən ərhəmər rahiminəm. Mən onları xəlvətdə hesaba çəkəcəm, heç sən də görməyəsən, heç sənə də göstərməyəcəm. Yəni, biz bu ümidlə Allah qapısına getməmişik. Bu ümidlə, baxışımızı kökündən dəyişə gərək Allah haqqında. Bu ümidlə Allahın qapısına gedək. Məsələn, deyir İmam Səccad ə.səlam, kim razı olsa, dua eləsə, Allah, mən zəmanət verirəm, duası qəbuldur. Razılıq nədir? Müsbət baxış. İlahi, mən narazı deyiləm, amma mənim xeyli şeylərim var. Amma bu da olsa yaxşı olar. Bu baxışı istəyir. Negativ yox, zariyə, mən bədbəxtəm, ilahim, filan. Bu duadan Allahın acığı gəlir. Bu duadan Allahın xoşu gəlir. Pozitiv gedəsən, deyəsən, mənim xeyli şeylərim var. Sən mənə çox neymətlər vermişsən. Mən çox-çox səndən razıyam. Amma mən də sənin bəndənəm, ürəyim filan şey istəyir. Yenə də səndən istəyirəm. Başqasının qapısına getmirəm ki. Başqasının qapısına gedirəm, vasitə kimi gedirəm. Vasitə kimi. Səndən istəyirəm, İmam Səccad ə.səlam buyurur, kim bu halla duaya getsə Allah qapısına, mən zaminəm ki, duası qəbul olunur. Bəziləri dini o qədər səhv tanıyır ki, dinə gəlir, daha da mənfi baxışı çoxalır. Elə qorxuram mən bu qaşqabaqlı dindar görəndə. Elə məyus oluram. Din gəlməlidir, əksinə pozitivliyə səni kökləməlidir.
Bunu mən demirəm, dindarın tərifi, birinci üzünə baxanda nə görürsən, bunu Peyğəmbər buyurur. Buş ruhu fi vəchi, baxan kimi üzündə təbəssüm, sevinç görməlisən. Bu dindarın zahir əlaməti. Münafiqin əlaməti hansıdır? Qaşqabaq diyor, baxan kimi üzündə qaşqabaq. Sərt baxır. Yəni, möminin ilk əlaməti budur, üzünə baxanda sən sevinəsən, enerji xiraz eləsin, üzündə təbəssüm, gülər üzlü. Bu İslamın, müsəlmançılığın əlamətidir. Din gəlir adama bədgümandan azad edir, xoş güman verir, müsbət baxış bəxş edir. Özünə qarşı, başqalarına qarşı, 70 nəfər deyir bir adam haqqında bir söz desə ki, bu belə eləyib. Nə gözəl dinimiz var. Özü təkcə desə ki, mən eləməmişəm, deyir, öz sözünü qəbul elə. Cinayət məsələsində yox. Cinayət ayrı bir şeydir, onun xüsusi hüquqi qaydaları var. Əxlaqi, mənəvi məsələlərdir. 70 nəfər desə bu belədir, özü tək desə, dünən inşallah ki, sən deyəndir. Keç onun üçün. Bilirsiniz, yaxşıya yozmağa yer tap, onu ümidləndirməyə yer tap. Nə mənası var ki, onu ittiham eləməyə yer tapasan, yol tapasan, nə mənası var ki bunun? Birini günah üstündə gördün, günah eləyir, günah danışır, araq məclisində, içki məclisində. Sabah görəndə səhər ehtiram elə, hörmət elə, dinən ki, yəqin axşam tövbə eləyib. Yenə gördün içir, dinən ki, sabah birinci görəndə dinən bəlkə tövbə eləyib. Tək içir yox, nə günah edirsən dinən. Axşam gördün, sabah görəndə dinən ki, bu pak bəndədir, təmizdir, 100% inşallah, inşallah ki, tövbə eləyib. Biz belə baxışda yox cəmatı. Biz deyirik ki, yəqin ki, bu filan şey, filan şey üçün elədir. Eləmədiyini yaxırıq, qara yaxırıq cəmatə və dindarıq. Güya ki, biz din dərdindən bunu deyirik, cəmat günah içində boğulur filan. Valla, bunlar hamısı saxtakarlıqdır, nadürüstlüydü. Din bizə bu tərz təfəkkürü, bu yanaşmanı vermir. Ən də təhlükəlisi bilirsiniz nədir? Cəmatı olan mənfi baxışı dinlə əsaslandırmaq, güya ki, ürəyi yanmaqdan deyil. Filan kəsi gördün də neynədir, filan günah elədir, filan. Məqsədi onu mənfi tərəfini qabartmaqdır, amma elə hiləgərcəsinə bu işi görür. Elə hiləgərcəsinə, dinin arxasında gizlənib bu işi görür. Dinə gəldinsə, hamıya məhəbbətlə baxasan, təkcə bir qrup istisnadır, o da bəşəriyyətin düşmənləri, cinayətkarlar, yəni bəşəriyyətə qarşı cinayət edənlər. Çünki onlar xoşbəxtliyin düşmənidir. Amma günahkarlara necə? Günahkarlara ana balasına necə rəhm eləyir? Elə rəhm eləyir. Fərqi yoxdur, günahkar səndən böyük deyə balacadır. Ananın, atanın balaya münasibəti necə olur? Bir mömin insanın günahkarlara münasibəti belədir. Elə bil, sənin sərvətin var, sənin sərvətin var, onun yoxdur, fəqir. Sərvəti olan fəqirə qəzəblənər, ki, buna baxı, fəqirdir, qəzəblənməz, istəyər ki, onda da olsun, sərvəti olsun, o da xoşbəxt olsun. Dini dadan insan, dinin gözəlliyini dadan insan, bilmirəm, başqalarına niyə acıqlanır, deməli, dadmayıb gözəlliyini. Başqalarına acıqlanır, çünki bilirsiniz necə, bunu keçmişdə çox demişəm, bu bədbəxt dini özünə yük bilir, dillənə bilmir amma, üzdən keçə bilmir, deyir, işə düşmüşəm də mən, ürəyində belə deyir, dindir də girmişəm içinə, obuslara baxır, deyir, onlar kefdədir, əsəbləşir onların əlindən, ki, onlar niyə elir kefi, mən kef eləyə bilmirəm, onların əlindən əsəbləşir, başlayır qəzəbini onların üstündə tökməyə, ən gözəl yol dinlə töksün qəzəbini. Allah lənət eləsin sizə, Allah filan lənətin məqsədi bilsin nədir, paxıllıq eləyir, onların elədiyini öz eləyə bilmir, gözü orada qalıb, burada namaz qılır, gözü orada qalıb, ona görə də başlayır onlara deyinməyə, amma yox, din sənə xoşbəxtlik verirsə, sevinc verirsə, gözəllik verirsə, həyatı gözəlləşdirirsə, baxırsan, deyirsən, bu günahkara da Allah qismət eləsin ki, bunu dada bilsin, onda başlayırsan onu sevməyə, müsbət baxışın qaynağı budur, ki, mənə qismət olan kəşamıya qismət olsun. Gedirsən, günahkarları dua edirsən, bir günah eləyən görəndə qəmlənirsən onun üçün. Valla bu şeylər mümkündür, mümkündür yox, bu dinin ibtidai tələbləridir insandan. Ki, insan bu baxışlara gəlsin, sahib olsun. Bu fikrə gəlsin, sahib olsun. Onda həyat da gözəl olur adamın gözündə. Belə baxışlı insanlar xoşbəxtdir. Fərqi yoxdur, pulu var, yoxdur, işi uğurudur. Uğur, uğursuzluq nisbi anlayışlardır bunlar üçün. Bunlar əsasını tapıblar, nəbzini tutublar həyatın. Bunlar xoşbəxtdirlər, pozitivdirlər və pozitivlikləri də ağla söykənir, yalancı xülyaya yox.
özünü aldatmağa yox. Dinin hökmlərinin hamısını araşdır, görərsən ki, insana pozitivlik aşılayır, müsbət baxış aşılayır. Ələl-əsəlam nə qədər adamı aldı başqalarının əlinə? Edam eləyib öldürürdülər. Bilirsiniz, niyə bəzi adamlar var, tələsir, tələsir ki, nəsə bir pis şey qabartsın. Edam eləyirdi, gəldi, dedi, qardaş, bunun hökmü edam deyil, bu belə eləməyib, filan eləməyib. Neçə nəfər adamı aldı onların əlinə, xilas elədi. Mömin sözü nədir? Müslim. Mömin, müslim, müslim silm sözündəndir. Salam sözü ilə müslim sözü eyni kökdəndir. Salam sözü ilə, yəni sülm, silm, yəni sülh. Sülh deməkdir, sülh mənasındadır. Yəni, hamı onun əlindən əminamanlıqdadır, mömin deyilədir. Mümin əminamanlıqda. Hamı insanlar onun əlindən əminamanlıqdadır. İnsanlar bir-birinə gəlir, salamun aleykum, yəni məndən sənə sülh olsun, məndən amandasan. Baxış pozitivdir, salamı görüşməyinin mahiyyəti bu müsbət baxışı təlqin eləməkdir. Hamı-hamıya özü barədə salamun aleykum, yəni və salam. Da bundan mənə, amma da salamun aleykum başlayırsan davaya olmur. Ona görə salama bu qədər, görün nə gözəl dindir valla. Salama bu qədər savab verir, sülh olsun sənə, əminamanlıq olsun sənə. Bir-birinə salam deyən adamla bir-birinə ziyan toxunmaz. Ona görə də salamlamasının özündə də müsbət baxış təlqin eləyir. Müsbət baxış verir insanlara. Amma bəziləri gəlir, bədbinliyi daha da artır. Dinə gəlir, cəmaata başlayır şübhəli baxmağa, cəmaata. Düşmənçilik başlanır dinə gələn günlə. Dünən əzən yaxşı idi, qohum əqrabazat da deyir, ay bələ, bu yaxşı uşaq idi, getdi dindarlara qoşuldu, indi günümüzü qara eləyib, hamı ilə dalaşır, hamı ilə vuruşur. İndi bir dənə bu şey işitib ki, nəhyəz münkər eləmək lazım. Nəhyəz münkər, əmr və mərufun kökü məhəbbətdir, ürək yanmaqdır. Gərək dəlicəsinə insanları sevəsən, onların nicət tapması üçün çalışasan, orada yeri gələndə sərt də deyəsən. Eybi yoxdur, məhəbbətdən gələn sərt sözlər insanlar hiss eləyər, nuş olar. Deyəm, məni çox istəyir, özü belə eləyir, ərk eləyir mənə ki, məni bu yolundan qaytarsın. Bu başqa bir şeydir. Məhəbbətdən qaynaqlanan sərt söz də xoşdur insanlar. Amma yox, bizim nəhyəz münkərimiz nifrətdən qaynaqlanır, paxıllıqdan qaynaqlanır. Bizim deyəndə bəzilərinə aid edirəm bunu. Yəni, özümüzün əlimiz nəyəsə çatmır, elə bilirik ki, o biz eləmədiyimizi eləyir, ondan qəzəblənirik, sonra da qəzəbli cəmaatla, insanlarla danışırıq. Din isə tam əksini təlqin eləyir bizə. Biz nə Allahı düz tanıyırıq, nə Peyğəmbəri düz tanıyırıq, nə Əhl-i Beyti düz tanıyırıq. Bunu mən çox demişəm. Gedirik, hərəmə yalvarırıq. Ağa, nə olar mənə nəzər elə? Çox böyük cəfa eləyirik, zülm eləyirik biz ağaya ki. Mənə nəzər elə. Məşədə getmişik, Kərbəlaya getmişik. O sənə hər an nəzər eləyir. O nəzər eləməsəydi, sən buradaydın. O sənə nəzər eləyir, sən nəzərinə cavab vermirsən. Gəlmirsən, indi güya burada dindar oyunu oynayırsan. Arif, mənə nəzər elə. Mənə nəzər elə nədir? Onun səndən başqa dərdi var. Onun səndən başqa bir qüssəsi, kədəri var. Səndən başqa bir arzusu var. Onun elə işi gücü sənə nəzər eləməkdir. Sənin problemin var ki, bu nəzərə cavab vermirsən. Bizim ən mötəbər ziyarətlərimizdən bir Əminullah ziyarətidir. Bunu yadda saxlayın. Əminullah ziyarətini istənilən məsumun qəbri üstə gedib oxuya bilərsiniz. Evdə də oxuya bilərsiniz Əminullah ziyarətini. Əminullah ziyarəti bizim ən, məsələn, camiyə kəbirə var. Ən mötəbər ziyarətlərimizdən biri Əminullah ziyarətidir. Çox da gözəl ziyarətdir. Məndə onun təfsiri də var. Səhv eləmirəmsə, bəli. Elə bu məsciddə bəlkə də bir 10 il olmasa da bir 5-6 il, 7 il bundan qabaq yadımdadır, mən onun təfsirini demişəm burada. Bəli, indi yadıma düşdü. Əminullah ziyarətini təfsir eləmişik. Ramazan ayıdır özdə. Neçə illər, lap təzə-təzə bu məsciddə biz olan vaxt o yadıma düşür mənim. O duanın içində, o ziyarətin içində birinci səhifə başdan ayağa bu müsbət baxışdan danışır. İlahim, özü üçün deyir, məni və cəəlni, yəni məni qərar verir. Mütməinnətən bi qədərik, raziyyətən bi qəzaik. İlahim, məni qədərindən qədər və arxain elə. Yəni, mütməin, mütməin bir üstündədir, əmin, aram, məni aram elə. Bilim sənin əlindədir hər şey.
səndən gələn hər şeyə razı olun, bütün qəzavı qədər və razı olun. Bunlar hamısı nədir? Baxışa aid olan dualardır. Məhbubətən fi ərzikə və səmaik. Duanın gözəlliyinə bax. İlahi, məni yerlərin və göylərin sevimlisi elə. Hamı məni sevsin. Göylərdə sevsinlər, yerdə sevsinlər. Torpaq mən dünyadan köçəndə ağlasın, hədisdə var. Yer ağlayır, 40 gün möminə əza saxlayır. Görün nə qədər pozitivdir. Hər şeyi canlı görür insan. Şuurlu görür insan. Bir anlıq fikir verin, baba, ağaclar, bu canlılar, hamısı bir vəhdətdə şuurlu bir varlıqlardır və səni tanıyırlar və sevirlər. Və həqiqət də belədir, valla. O nağıllar var, nağıllar bir qədər həqiqətdən qaynaqlanıb. Dinin təqdim elədiyi dünya canlı aləmdir. Yusəbbihu lillahi ma fis samavati və ma fil ərz. Yer, göy, hər şey Allaha təsbih deyir. Və axırlarda gəlib çıxırlar bura ki, ağacın şuuru var, daşın şuuru var. Deyirlər, cansızlarda da şuurdan müəyyən səviyyədə var. Artıq gəlib bunu təsdiq eləməyə başlayırlar. Sizə təsəvvür edin, bu külliyyat hamısı məni sevir, aşiqdir. Mənim başıma dolanır. Yer xoş deyir ki, mən onun üzərində gedim. Bunun üçün bilirsən, yer adam olasan axı. İnsan olasan ki, yer xoşu gəlsin ki, sən onun üzərində gəzirsən. Ağaclar sənə təzim eləsin. Bu duanı eləyirik. Bu duanı mən danışıram, adama ləzzət eləyir, danışması ləzzət eləyir. Yer, göy məni sevsin. Mələklər məni sevsin. Mələklər məni xoş gəldinlə qarşılasın. Salamun aleykum bimə səbərtum. Quranda var, gəlirlər mələklər qarşılamaq. Hamı məni sevsin. Hamının rəyi mənə qarşı sevgi ilə dolu olsun. Görün, nə qədər pozitiv baxışdı dünyaya, hər şeyə. Peyğəmbər nə qədər pozitiv yanaşırdı ki, əşyalarına dəyər verirdi, paltarlarına dəyər verirdi, nə ad qoyurdu. Bütün canlı və cansız aləmə məhəbbətlə, sevgi ilə yanaşırdı, hər şeyə. Rəhmət Peyğəmbəri idi, təkcə insanlar üçün yox, bütün varlıq aləmi üçün. Şeytan gəlir, neynir? Şeytan gəlir. Quranda var bu söz. Mən neçə cəhətdən deyil insanları mühasirəyə alıram ki, şükür eləməsinlər. Çünki şükür pozitivliyidir. Bir insan pozitivdirsə, günah eləməyəcək. Negativdirsə, günah eləyəcək. Pozitivliyi insanı doldurur və imkan verir. Nəyinsə azdığını hiss eləmir özündə ki, nəyinsə başqa yerdən. Şeytan əvvəl deyir, filan şey yoxdur, bədbin baxır. Nəyimsə yoxdur, sonra vəd verir, deyir ki, mən sənə verim. Bunun üslubu budur. Amma şükürlə dolub daşan insan heç onun sözünü eşitmir. Sevinclə dolub daşan, olur heç sevinc alıda, sevinmirsən, cəmaat nə danışır? Sənin bir fikrin var, məşğulsan, o sevindirib səni, həyəcanlısan. Kim səni nəyə dəvət edir, heç ona qulaq asmağa hövsələn yoxdur. Sənə din istəyir ki, bu qədər sən sevinclə dolasan ki, şeytanın sözü heç qulağa çatmaya, o danışır, deyir, bu nə deyir, bu nə istəyiriz, fikir vermək istəmirəm bunu. Bir də var, sən əvvəl deyir ki, səndə filan şey yoxdur, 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 naşükürlük budur, yoxdunu qabardır. Görün, nə incə məqamlardır, Quranda bəyan olunur. Yoxdunu qabardır, ondan sonra deyir ki, gəl, gəl, mən sənə bunu verim. Bax, günahın mahiyyəti budur, günahın həqiqəti budur. Din gözəllik, siz necə, nə bilim, valla mən danışa-danışa heyf istənirəm. Heyf bu dindən ki, bizə verilib, heyf. Heyf bu dindən. Amma ki, ümidim də çoxdur, valla. Sizlərə ümidim çoxdur. Sizlərə ümidim çoxdur mənim. Mənim Azərbaycan xalqına, gənclərimizə ümidim çoxdur ki, bu dini layiqli yaşadacaqlar inşallah. Buna heç bir şübhəm yoxdur. Bizim işimiz hədər deyil, mən bədbin olmamışam heç vaxt və bədbin də olmayacam. Ümidimiz çoxdur, bəşəriyyətə ümidimiz çoxdur, insanlığa ümidimiz çoxdur. Amma təəssüf ki, mədəniyyətimizə bəzi pis şeylər sirayət edib ki, salam verirsən, giley güzar başlayır. O dəfə də cümə günü də dedim, peşmansan deyirsən, necəsən, necə olacaq, görmürsən, filan, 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 filan. Bu nə baxışdır, bu nə yanaşmadır həyata? Bu nə yanaşmadır? Dirən əlhəm, din başqa şey deyir. Din dirdən əlhəmdülillah. Soruşan kimi birinci sözün əlhəmdülillah. Şükür Allaha, çox yaxşıyam, əladır hər şey, şükür. İndi biz oturub söz düşəndə nəyəsə təhlil eləməyə, hansısa nöqsanları ictimai təhlil olaraq danışmaq başqa, amma gətirib onu qabardıb, necə deyim, öz hal əhvalın kimi təqdim eləmək başqasına bu çox səhv fikirdir. Gör Peyğəmbər hansı müsbət baxışa malikdir. İtin ölüsünə baxır, deyir, gözəl dişləri var. Görün, bu necə pozitiv insandır.
İtin ölüsünü görəndə 10 metr o yandan gedir. Elə də olub. Səhv eləmirəmsə, bəli, Həzrəti İsa barəsindədir bu. Gedirmiş, hamı burnunu tutub ki, vay vay, itin leşi var burada, nə pisliyi verir filan. Baxıb təbəssümlə deyirlər ki, bu nəyə baxırsan itin ölüsünə ki, görmüsünüz də küçədə hərdən, heç yaxın durmaq olmur. Deyib, baxıb təbəssümlə deyib, onun gözəl dişləri var, baxıblar da onun da ağ dişləri var. Yəni, bu bir həyat fəlsəfəsi deyib, bir hadisədə yığcam şəkildə bəyan olunur. Görün, necə gözəlliyi tapa bildi. Və bundan insan ilk növbədə özü qazanır, özü xoşbəxt olur. Başqalarından çox, bu ruhiyyədə yaşayan adamın həyatının keyfiyyətinə bax, bədbin adama bax. Bu demir, 5 günlük dünyada kef elə, mən də onu deyirəm. Amma biz deyirik, 5 günlükdən sonra milyard illik də var, əbədilik də var. Amma 5 günlükdür, bəli, 5 günlükdür və kef elə. Vallahi elə din bunu deyir. Deyir, 5 günlük dünyada kef elə. Sən kefin yolunu bilmirsən sadəcə. Elə bilirsən o dinsizlərin sözü, dinsizlər çox bu sözü deyir, əşi, nə namaz, nə oruz, 5 günlük dünyada yiyiz, kef elə. Valla din sənə bunu deyir, 5 günlük dünyada deyir, gəl kef yolunu göstərim sənə, kef elə, keflə yaşa. Biz isə yox, ona başlayırıq, heyb yox, sən dünyada kef elə, bizim cavabımızı ahirətdə baxarıq. Biz başlayırıq barmaq silkələməyə. O günahkar deyir, 5 günlük dünyada keyf elə, dünən ayırsa ol, mən də razıyam. Gəl, mən sənə daha yaxşı, məsələn, keyfin yolunu göstərim. Biz mənim keyf düşməniyik, amma elə çıxır ki, biri keyfdən danışanda biz qızıqlanırıq. Başlayırıq acıq verməyə. Hə, sən hələ yorucuğu, indi inşallah qiyamətdə, cənnətdə mən gedəndə sən baxarsan nə olacaq. Biz elə bir oruc yiyənə, namaz qılmayana elə bir keyfdədir və keyfində düşməni kimi danışırıq ki, bizimki də bu dünyada gətirmədi, orada baxarsınız. Siz, orada da bizim dünyamızda oradır. Siz orada, biz bu məntiqlə dinə yanaşırıq. Amma doğrudan da din sənin kef mənbəyin olsa, həyatı keflə yaşasan, başqalarına qarşı da belə yanaşsan, çox gözəl olar, çox, həm də özün xoşbəxt olarsan. Və özü aldatmaq deyil, bu reallıqlara söykənməkdir. Reallıqlara söykənməkdir. Bu, yadıma düşmüşkən bunları deyirəm, elə həm həyatımıza sirayət edib, həm mətbuatımıza sirayət edib. Tənqidin həcmi bir sənətdən artıq çox olur insanların danışığında. Tənqid olmalıdır, tənqid olmasa inkişaf olmaz. Tənqid olmalıdır, amma tənqiddən ibarət olsa danışıq, mən elə adamlarla otura bilmirəm. Bax, mən şəxsən otura bilmirəm. Tənqid elə yanında müsbət cəhətdədir. Mənfi denən müsbətdir. Müsbət şeylər də var, mənfi də var. Mənfi, müsbət hamısını denən, mənfini də ürəyi yanmağından denən ki, bu olmasa yaxşı olar, bu pozitiv yanaşmadır həyata. Tənqid çox olanda uşaqları da bu ruhiyyədə böyütməyin. Hey, uşaqlar eşitsin ki, ata-ana nədən sənə arasıdır, pis ruhiyyə yaradır uşaqlardır. Mətbuat da belədir. Bax, məsələn, saatla danış, mən görmüşəm, bir dənə mənfi sözdə onu başlığa çıxardır. Fikir vermişsiniz? Mənfini daha çox qabardır. Mənfini daha çox qabardır. Allah Quranda müsbət şeylərdən danışır. Və deyə bilərsiniz, əzabdan danışır, cəhənnəmdən danışır. Onu zorakılıq kimi yox. Baxırsan ona hansı yönlən baxırsan. Baxır hansı yönlə, mən bu arada danışmışam. Cəhənnəm ayələri Allahın məhəbbət fəryadıdır. Başqa bir şey deyil. Cəhənnəm ayələri Allahın təhdidi deyil. Cəhənnəm ayələri bu deyil ki, bax ona yandıraram. Cəhənnəm ayələri budur ki, ehtiyatda olun yanarsız. Bu fərqli məsələlərdir. Ehtiyatda olun yanarsız. Allahın bir dənə bəndəsini yandırmaq qərarı yoxdur. Allahın işi bir üstündədir, bir alim kitabında yazır, deyir, bir cığırla yol gedirsən, cığırla. Gedirsən, xoşbəxtlik yoludur. Sağı da uçurum, solu da. Allah deyir, ehtiyatda ol. Sağa getmə, sola getmə. Cəhənnəm ayələri bu deməkdir. Zorakılıq demək deyil. Bu reallığıdır. Səndə bu qabiliyyət olmayacaq cənnətə gedirsən. Mən neyiniyim, mən sənə şərait yaradıram, səni çağırıram, dəvət edirəm ki, ehtiyatda ol. Sağa əyilmə, sola əyilmə, əyildin tez. Yapış əlimdən çəkim səni, budur dinin mahiyyəti. Yoxsa barmaq silkələyim, səni yandıraram, ha, sən bunu eləsən. Belə Allaha iman gətirməyin, nə ləzzətin, bu Allaha necə ibadət edirlər, mən bilmirəm. Necə ibadət edirlər bu Allaha? Qorxu o qədər olsun, əlin ayağın titrəsin. Yahya aleyhissalamdan İsa aleyhissalam görüşür. Yahya aleyhissalamdan İsa aleyhissalam. Yahya aleyhissalam biraz qəmgin, İsa aleyhissalam sevinç alındı. Həzrəti Yəhya özü qohum idilər. İkisinin də adı Quranda gəlib.
Həzrət Yahya Həzrət İsa'ya deyir ki, elə bil ki Allahın əzabından amandasan, belə sevinirsən. Kişi peyğəmbərin söhbətidir. Həzrət İsa dedi ki, sən də elə bil ki Allahın rəhmətindən naümidsən. Belə qaşqabaqlısan. İndi bunların arasında bəhs düşür. Də bunlar məsələn kimə getsin desin. Gedir, kimin yanına peyğəmbər? Gedir bir axsaqqal kim? Deyirlər gedir Allahın yanına da, da Allahdan ayrı iki peyğəmbər. İlahi bizim belə bir sözümüz düşüb. Allah cavab verir ki, ümid eləyən daha yaxşıdır. Daha yaxşıdır. İsa'nın mövqeyi daha yaxşıdır. İsa aleyhisselam bu məsələdə Həzrət Yahya'dan daha üstündür. Qorxu da var, din deyil. Amma qorxu bilirsiniz nə üçündür? Sizə qorxu nə üçündür? Özündən qorx. Bunu başladı ki, özündən qorx ki, ümid doğsun Allaha. Qorxu ümidin müqəddiməsi kimi lazımdır. Yoxsa qorxu da ilişib qalacaqsansa, lazım deyil o qorx. Özündən qorx ki, mən günahlarım falan Allahdan yox, Allahdan qorx deyəndə öz günahlarından qorxu nəzərdə tutur din. Qorx bundan, sonra nə nəticə olsun? Nəticə budur ki, elə ki, ümidsiz olunur, yox, mənli deyil, mənə qalsa. Gözü dik Allahın rəhmətinə və ümidə qərq ol. Bax, bu qorxu ki, ümidin müqəddiməsidir, din bu qorxunu bəyənir. Yoxsa hansı qorxudan söhbət gedir? Hansı qorxudan? Bir də ki, əzəməti qarşısında təzimin adını qorxu qoyublar ki, o xoşluqdan, gözəllikdən başqa bir şey deyil. Allahın əzəmətinin qarşısında təzim eləmək qorxu deyil o. O, bizim başa düşdüyümüz qorxudan deyil. Bunların hamısının kəş fəlsəfəsini başa düşərdi. Şeyx Hacı İsmail Dulabi deyərmiş ki, insanlara günah sözünü işlətməyin. Məsələn, demə, yalan danışma. Deyən ki, düz danış. Müsbət baxışın həddinə bax, mənfi sözü dilbə gətirmə. Eyni sözü deyirsən, deyən ki, gəlin düz danışaq. Yalan danışma deməyin. Bəs məsumlar deyib, məsumlar Quran külliyyatı bəyan eləməliydilər bizə. Ondan üslubu sən seçməlisən. Və peyğəmbərlərin, imamların üslubuna baxsaq, əgər üslubları elə belə olur. Biri gəlib hay salıb ki, ya Rasulallah, filan evdə içirlər, haram var, filan var, filan var, gedək onu tutaq, qətl eləyək, filan eləyək. Özü bu tünt gedən adamların hamısına baxın, bədbin adamların, özləri xarab adamlardır. Bədbin adamlar, kim ki, hamıdan şübhəli adamlar. Həzrət Peyğəmbər dedi, sakit ol, deyən bir dəqiqə, əl-əl-islam dedi, get görün nə var orada. Görün, gözəlliyə baxın. Çift gözlərini bağlayır, girir ora Həzrət Əli. Çıxır, gəlir, deyir, ya Rasulallah, mən o evdə günah görmədim. Bundan o yana nə danışım sizə, nə deyim? Nə dərəcədə biz dəyərləndirmişik, bilirik kimi göndər. Obri getsəydi, obrini də adını çəksən tanıyarsınız. Onu tanıyarsınız, o başqa cür. Başqa şəkildə reaksiya verəcəkdir. Ələl-əsəlamın yanaşması budur. Günah görəndə dinən görmədim. Onun özündən çox yan, onun günahının gizlənməsinə, gizli qalmasına. Onun özündən çox daha diqqətli elə, diqqətli ol. Ondan artıq ört, bastır elə onu. Əl-müsriəti iləl-qeylil batil. Xanım Zəhranın sözü, dünən dedim, Mədinəlilərə dedi. Deyib, batıl sözə tələsən cəmaatsız. Sən təsəvvür elə nədən danışır? Həzrət Əlinin məzlumiyyətinin səbəblərindən danışanda mənfi baxışı qabardır xanım Fatimə Zəhra. Deyir ki, mənfi tərəfə qaçan cəmaatsız. Xəbərim var, filan şey olub. Nə xəbərdir, nə xüsusi xislətdir bu səndə? Pis şeyi eşidən kimi gedib yaymağa meyillənirsən. Pis sözə tərəf sürətlə qaçırsan. Nə xüsusiyyətdir bu? Amma biz xoşlayırıq cəmatı qorxudaq. Mən demirəm, ey ki, təqvasız din təbliğ eləyək. Qorxu ümidin müqəddiməsidir. Qorxu dinimizdə var, mən indi təzə din çıxartmayacağım. Amma o hansı pozitiv qorxudur? O qorxu ki, ümidə çevrilir. Ümidə çevrilir. O da geniş mövzudur, ona daxil olmaq istəmirəm. Qorxu ümid üçün vasitədir. Əhl-i beyt belədir. Biri gəlib deyib ki, rəng əl-ayaq əsirmiş. Əl-əl-islam deyib, nə olub? Deyib ki, qorxuram Allah. Deyib, qorxma Allah, qorxulu deyib. Günah eləmə, qorxma. Günahlarından qorx yəni. Bək, günah elədim necə? Günahdan qorx,
deyən ki, vay vay bu dəhşətdir, vəhşətnakdır, bu qorxuludur. Qorx. Qaç Allaha tərəf, ümidi Allaha yönəlt. Bu qorxu səni ümidə aparsın. Ümidə aparsın, ümidə istiqamətləndirsin. Biri can verir, gözünü yumub qorxu içində. Səhv eləmirəmsə İmam Həsən Əsgər əleyhissalamdır. Səhv eləmirəmsə bir dən səhv eləsəm Allah bağışlasın Ramazan ayıdır. Bilirəm məsumlardan bir yadımda qalan İmam Həsən Əsgər əleyhissalamdır. Gəlir onun başının üstünə görür çox qorxur. Deyir ölüm mömin üçün bir gülü qoxlamaq kimidir, gülü inəmək kimidir. Çirkli paltarı çıxardıb təmiz qəşəng paltar geyinmək kimidir. Ona ürək dirək verir. Ondan sonra deyir o üzündə gözəl ifadə, şad ifadə ilə can verir. Bir şeylə də əlavə sözlər deyir ona. Ölümə münasibəti belə pozitiv, müsbət. Pis fal tutmağa din icazə verir. Eşitmisiniz, düşər düşməz. Dində düşməz yoxdur. Düşər var. Yəni düşər düşməzi olar sözü var ha. Dində düşməz yoxdur. Mənə nə düşmür, heç nə, hər şey düşür sənə. Tək səbirdə düşür, cüt səbirdə. Cütü də yaxşıdır, doğrudan deyirəm. Bu əlamətləri xeyrə yozlayır. Söz danışırdın, cüt gəldi, tək gəldi, fərq yox. Dinən yaxşıdır. Qara pişik dinən nə yaxşı bu qara pişik çıxdı mənim qabağıma. Həqiqətən mən özümdən demirəm. Hər hadisə deyir pozitiv yanaş, din deyir bunu. Falı müsbətə yoz. Hər şey müsbət. Hər şey mənə düşür. Bəhanə tap. Küçəyə çıxırsan görün bir dənə toy karvanı gedir. Əla günüm, əla başladı. Əla denən hər şeyə. Peyğəmbər çıxır biri gör, ya Səid. Ey Səid, ey xoşbəxt, Səid xoşbəxt. Deyir, inşallah uğurludur səfərimiz. Bir səfərə gedirmiş. Hər bir şey xeyrə yoz, pozitiv tərəfə yoz. Hüsnü zəndə ol insanlar və Allah haqqında. Səfa və Mərvə arasında səy edirik, Allah qismət eləsin. Gözəldir o, ən gözəl yerlərindən biri də həccin. Axırıncı hərəkətdə deyir ki, la özü və hüsnü zənnim artır. Yəni sənə ümidim çox olsun. Sənə ümidim çox olsun. Həccin ən əsas amillərindən biridir. Ümid, ümid lazımdır insana. Ümid nə qədər çox olsa yaxşıdır. O həddə qədər yox ki, səni hərəkətdən saxlasın. Ümidlə döyünsün və o ümidi doğrultmaq üçün qasasan o yan bir yana. Ona görə səyin içində deyir. Bəzən o qədər ümidlənib ki, oturub arxayın deyir, daha yaxşıdır. Yox, səyin içində deyir ki, həm çalışım, həm də ümidli olum. Həm də ümidlə sənin qapıyı. Ərafatda necədir? Deyir, Ərafatda hamı bağışlanacaq, hamı. Ərafat günü ortadan axşama qədər. Nur yağır da göydən, Allahın nuru yağır. İstinin içində, çətinliyin içində nur yağır göydən Ərafatda. Allah çox-çox dua eləyin ki, qismət eləsin həcc ziyarətini. Hamımıza qismət eləsin. Çox gözəl bir şeydir. Doğrudan da hamı bağışlanır orada. Hamı da ehramda, eyni şəkildə. Kim bağışlanmır? Bir nəfər bağışlanmır. O kəs ki, deyir ki, görəsən mən bağışlandım yoxsa yox. Şübhə eləyir. Hüsnü zənnin ən ali zirvəsi budur ki, ümid, ancaq ümid ki, mən 100% bağışlandım. Mən 100% bağışlandım. Qədir gecəsində də belə idi. Qədir gecəsi bitib, deməyin görəsən, dünən inşallah bağışlanmışam, ilahi kömək elə ki, da günah eləməyim. Və bağışlanmışam, mənim şübhəm yoxdur. Qədir gecəsi keçsə, sən məni bağışlamayasan, bu mümkün deyil. Bəziləri göy təvazökardır, deyir, mən eşidən kimdir, mən heç. Göy bu təvazökar. Belə təvazökarlıq lazım deyil. Özü dəyərdən salasa. Mən belə, mən elə, mən heç, mənə eşidən yoxdur. Bu təvazökarlığın ehtiyac yoxdur bura. Sən çox əzizsən Allahın yanında, günahkar da olsun əzizsən. Düzdür, günahdan çəkindicə daha əziz olursan, daha əziz olursan. Amma bir insan olaraq, insan ümidi qədər dua eləməlidir, günahları qədər yox. Qədir gecəsində bir söz dedimi, bir alimdən eşitmişəm bu sözü. Bugün bazar günündə icazə verirsin, mən biraz çox danışım da. Həm də elə bir mənəvi mövzu danışırıq da, burada nəsə təhlil eləmirik, ağır da deyil, oturmuşuq da yəni. İndi kim də vaxt tələsirsə, 5-10 dəqiqə söhbət eləyək, sözümü yekunlaşdıracağım. Qədir gecəsində dedim ki, çox xoşum gəldi o alimin o sözündən ki, insanın doğrudan baxışına bax. Dedi ki, hamı mənə deyir ki, Qədir gecəsi fürsətdir istifadə elə, əldən çıxmasın. Hamı deyir, axı fürsətdir, ömürdə bir dəfə, ildə bir dəfə Qədir gecəsi. O da yaxşı sözdür, demirəm tam mənfi sözdür. Deyirəm, amma mən daha gözəl söz deyirəm. Mən deyirəm ki, ilahi fürsətdir sənin əlvə düşüb, mən gəlmişəm istifadə elə. Sənin əlvə fürsət düşüb. Mən hər gecə belə gələn deyiləm.
Da Ramazan ayının hay-küyü, orucu filan hamısı əl-ələ verib, məni yığıb güclə gətirmişsən bura, fürsət düşüb əlvə. Gör necə, elə bil ki Allahın mənə ehtiyacı var. Bilirəm, ehtiyacı yoxdur, onun məhəbbətinə imanım bu qədərdir. Bilirəm, axı o məni sevir, mən nə də olsam sevir. Ata naxələf övladını da sevir. Mən səni tanıyıram, bilirəm ki, sən məni çox sevirsən. Odur ki, fürsətdir, sənin əlvə düşüb, qoyma mən çıxım gedim. Bağışda, saxla yanında. Çünki geçsəm gəlməyəcəm ha. Başqası olsa deyə cəhənnəmə gəl, gəlmirsən gəl. Amma Allah elə demir axı, Allah elə deyir, deyir cəhənnəmə gəl, deyir yox, gəl. 100 dəfə xilaf verirsən, deyir gəl. Bütün günü gəl deməklə məşğuldur, ona görə onu təhdid eləmək asan olur. Başqası olsa deyər, deyər, o ki sənə o cavab verəcək ki, gəlmirsən, heç gəlmə. Ona deməzsən ki, gəlmər amma. Elə bil ki, Allahın bizə ehtiyacı yoxdur. Gözəlliyi də budur ki, ehtiyacı olmaya olmaya bizi çağırır. Ona görə deyir ki, bu fürsəti sən dəyərləndir. Sənin üçün fürsətdir. Sənin üçün fürsətdir. Gedirsən, Allahın huzurunda dayanırsan. Mən bunu bir dəfə heç mövzədə deməmişəm, bir arada dostlarla danışanda demişdim. Elə bir dəfə adam hədislərə baxır, fikrinə gəlir belə sözlər. Ki, məsələn, gedirsən, deyirsən ki, özü qınamağa başlayırsan. İki cür getmək var da, bir var gedirsən, deyirsən ki, bağışda da günah elədim, amma neyinim, filan da, mən neyinim, belə oldu da, indi məndə belə bir şey yoxdur. Elədim, bağışda, amma ki, da indi mən necə eləyim, neyinim, məcbur oldum eləyim. Belə dua eləyəsən. Bir də var gedəsən, özü qınıyasan, üzür gətirməyəsən, bəhanə gətirməyəsən, özü qınıyasan ki, mən səhv elədim, xəta elədim, amma ümidim sənədir. Onda bir söz neynir? Allah onda başlayır sənin yer və sənə üzür gətirməyə. Özü səndən gözəl üzürlər gətirir, səndən yaxşı üzürlər gətirir. Sən ki, üzür gətirmədin, indi gəl mələklərə məsələn deyirəm, deyir ki, baxmayın, doğrudan da filan şey səbəb oldu. Bu belə günah eləməzdi, filan şey oldu, başlayır səni bağışlamağa bəhanə axtarır. Sən nəyə gerə gedib bəhanə gətirir? Sən deyirəm, ilahi, mən günahkar bəndənəm, mən səndən bağışlanmaq istəyirəm, ümidim sənədir, mənə qalsa onu istəyirəm, buyam da mən. Mənə qalsa mən buyam. Mən sənə ümid eləyirəm, onda deyir, gəl ağuşuma, necə, bir var uşağımız bizə, biz şey eləyə gələ bizə deyə ki, mən elədim də neyinim, filan, bir də var ki, üzr istəyirəm ata, bağışdan, mən doğrudan səhv elədim, filan. Onda başlayır ki, qucağımızı alırıq, deyir, yox, narahat olma, sən də yəqin bilməmsən, sən başlayırsan ona üzr gətirməyə, elədir, Allah da bax, bizlə belə davranır, belə davranış göstərir. İnanmışsınız ki, İmam Zaman ağaya hər həftədə bir dəfə bizim əməllərimiz göstərilir və o bizim üçün ağlayır. Elə bilirsiniz, bunu vaizlər düzəldir minbərdə, danışır ki, cəmatı. Vallahi belədir. Bəlkə bunun adamların sayı milyardır, nə olsun ki, onun ruhu, o adı adamdır bəyə. O böyük bir ruhdur, böyük ruh. O bütün dünya onun ruhuna sığışır. O hamı üçün tək-tək eyni zamanda yanıb, eyni zamanda sevinə bilir. Bunun misalını keçmişdə demişik. Atadır, bir oğlunun şad günüdür, bir oğlunun qəmli günü. Deyir, filan kəs üçün şadam, filan kəs üçün üzülürəm. Bu da bəşəriyyətin atasıdır. İnanmışsınız ki, sizin üçün sənin dərdin var, o səndən qabaq İmam Zaman dua eləyir. Necə inanaq biz buna, necə eləyə inanaq? Bax, sənin şəxsi problemin var, nə problemin var, hər halində burada problemin var. Oturmuşuq, problemimiz var da bizim. Hə, inanmışıq ki, o problem İmam Zamanın nəzərindədir və bizim üçün ağlaya-ağlaya bunu dua eləyib. Niyə inanmamışıq, nə vaxt inanacaq, niyə bu qədər hüsn-i zəndə deyilik? Fitr bayramının duasına baxın, 200 gündən sonra qismət olsa, qılıb bu duanı eləyəcək. Ən tudxiləni fi kulli xeyrin ədxəltə fihi Muhammədən və alə Muhammed. Buyurur ki, mənə nə qədər ki peyğəmbər və onun əhl-i beytinə xeyirlər bəxş eləmişsən, o xeyirləri mənə də ver. Ümidin nəhayətidir bu. Peyğəmbər və ali peyğəmbərə verdiyin nə qədər ki bu neymətlər var, onu mənə də ver. Alim deyirdi ki, bunu belə izah edir. Deyir, yağış göydən yağır, biri 10 litri şey gətirir, biri 100 litri, amma eyni dərəcədə yağır. Ondan sən də deyirsən ki, o maniələri aradan apar, maksimum yaxsın, indi tutumum nə qədər, o qədər qəbul edeyim. Peyğəmbər və əhl-i beytinə verdiyi mənə də ver. Sözümü bitirirəm. Qiyamət günü əməl qüvvədən düşəcək. Heç bir əməl xeyri yoxdur da, biz qayıdıb bir dənə Sübhanallah da deyə bilməyəcəyik də qiyamətdə. Bircə nə kömək eləyəcək insana? Hüsnü zən, yad uzdadır Qədir gecəsində danışdım.
Hüsnü zən, Allaha ümidli olmaq, pozitivlik, müsbət yanaşmaq yeganə amildir ki, qiyamətdə günahkara nicat verəcək. Qayıdıb namaz qıla bilməyəcək, bir gün doğru tuta bilməyəcək. Amma belə olacaq. Deyəcəklər ki, aparın bunu cəhənnəmə. Gedəcək. Gedə-gedə arxaya baxacaq. Deyəcəklər ki, Allah deyəcək, saxlayın görüm nəsə sözü var elə bil. Deyəcək ki, mən güman eləmirdim məni cəhənnəmə aparasan. Ümid eləmirdim. Allah deyə soruşacaq ondan ki, dünyada necə idi vəziyyətin? Ümidliydin mənə, and içəcək yalandan, əvvəldən deyirəm yalandan. And olsun izzət və cəlal və böylük və dünyada mən bu ümiddə idim ki, məni cənnətə aparacaqsan və məni bağışlayacaqsan. Allah deyəcək, and olsun izzətimə, cəlalıma, böylüyümə, bu dünyada bir dəqiqə də bu ümiddə deyildi, yalan danışır. Amma indi ki, bu ümiddədir, indi ki, deyin, mənim gözləntim bu deyildi, məni o da aparasan, mənim mələklərim, buraxın onu, buraxın, onu bağışladım. Və o axırıncı yalanını da ki, qiyamətdə danışdı, onu da bağışladım. Onu da bağışladım. Nəyi demək istəyir? Demək istəyir ki, siz elə mənə bir dənə şey istəyirim ki, mənə ümiddə olasız sadəcə. Ümiddə olasız və məndən gözləntiniz çox olsun. Allah belədir, övliyaları belədir. İmam Hüseyn əleyhissalamı biz tanımışıq, biz başa düşmüşük. Mənim yadımdadır, uşaqlıqda bu müxtəlif xalqlarda bu dastan var. Deyir ki, bizdə də muğam oxuyurdular toylarda, yadımdadır, mən bunu xatırlayıram. Atanı zəmbilə qoyur, aparır quyu atmağa, nəmin, bu yayılıb çox yerdə, bunun dastandı da, bir ata övladını böyüdür, ona yaxşı baxır, canını, ürəyini verir, axırda övlad evlənir, gəlin deyir ki, atanı çıxardı evdən filan elə, bu da zəmbilə qoyub, onu bəziyib oxuyurlar, heç bilinmirdi olub-olmayıb, amma hər halda oxuyurdular, aparır, atır quyunun içinə, deyib, baxanda əylir, baxsın, görsün, atası öldü doğrudan, yoxsa yox, atası da aşağıdan qışqırır ki, ehtiyatda ol, yıxılarsan quyuya, düşərsən quyuya, belə bir şey danışırdılar, bəlli deyil də, yəni bu var, yoxdur, amma bunun orijinalı bizdə var, orijinalı bizdə var. Bunun həqiqəti bizdə var. Kərbəlada İmam Hüseynin məzlumiyyəti bundaydı. İmam Hüseyni biz son dərəcədə mehriban bir imam kimi tanımasaq, məzlumiyyətini başa düşməliyik. İmam Hüseyn əleyhissalam hər dəqiqə, mən deyərdim Kərbəlada, onu öldürənlərin dərdindən başqa dərdi yox idi. Əli Əsqər qucağında can verir, sıqanını səfir göyə deyir ki, ilahi, mən dözürəm, əzab vermə, tələsmə bunları cəzalandırmağa, mən dözürəm, mənə görə eləmə. Hey, onların bağışlanmağını istəyir. Min cür şey fikirləşir ki, onlara nicat versin, Peyğəmbərin əbasını giyinir, əmmaməsini giyinir. Nə üçündür bu? Nə üçündür? Axırda tək qalana qədər çalışır. Can verəndə necə? Yaxud da məsələn, iki nəfər gəlir, deyir ki, biz indi yadımıza düşdü ki, Həzrət Əli bu günü xəbər vermişdi. Demişdi, bu gün var, biz ayrılırıq. İmam Hüseyn dilini mənə qoşulursunuz ya, yox, deyir, yox, biz heç kəsdən deyilib istəyirik çıxaq gedək. Deyərsən ki, da get də, məsələn, cəhənnəmə get. Belə demir ki, deyir, tez uzaqlaşın burdan ki, mənim qəriblik fəryadımı eşitsəz nicat tapmayacaqsın. Görürsən, o naxələf adama da kömək eləyir. Valla bunların üzərində düşünməyimiz lazımdır. Gəlir Ömər Səd, İmam Hüseynin başını bədənindən ayırmağa, baxır, deyir ki, bu qoşunda səndən alçağı tapılmadı, bu işi görsün. Nə deməkdir? Yəni, kömək eləyir, Ömər Səhədə kömək eləyir ki, heç olmasa bunu eləmə. Yoxsa İmam Hüseynə nə fərqi var bu başı kim kəsəcək? Deməli, Ömər Səhədə o həddə kömək eləmək mümkündürsə, ona da eləyir. Nə bilim, valla nə deyim, bu rəhməti necə izah eləyim? Biz İmam Hüseyni belə tanımışıq ki, bizim üçün elədi, bizim üçün elədi və axırda da sevinç halında dünyadan köçdü. Ona görə yox ki, cənnətə gedir. O sevinç hər mömində ola bilər. İmam Hüseynin sevincinin mənası daha dərin idi. Alimlər belə deyir, deyir İlahi şükür ki, şəfaət qapısı açıldı. Bugündən sonra milyonlarla insana nicat verəcəm. İnnəl Hüseyn misbahul huda və səfinətün necah. Hüseyn hidayət çırağı və nicat gəmisidir. Yəni biz bu cür nə hüsnü zənlə pozitiv, müsbət dəyərləndirsək, ilahi dəyərləri, həyatımızı, insanlarımızı, insanları bu bizim üçün xoşbəxtliyin əsas amilinə çevirirlər. Dönə-dönə özür istəyirəm.
bu gün çox danışdım, həmişəkindən də lap çox danışdım, amma elə hesab elədim ki, biraz istirahət günüdür, bir qədər də elə orucluğun axırıncı günlərdir, bu sözlər bizim qulağımıza dəysin. Allah hamımızın ürəyində təsir eləsin inşallah. Allahumma inna nes'aluka ve ned'uk bismikal azim el azam el azz el ecel el ekram ve bil Hüseyin ya Allah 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 ya Allah. İlahi əllərimizi na ümid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi bağışlamamış bizi qəbr evinə aparma. İlahi şəri olan hacətlərimizi rəva elə. Bütün xəstələrə şifa mərhəmət elə. Ölənlərimizə rəhmət, qalanlarımıza haqqa hidayət elə. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Orucluğun qalan günlərinin, qalan saatlarının feyzindən, bərəkətindən, rəhmətindən bizi binəsib eləmə. İlahi, bizi bu ayın bağışlananlarından qərar ver. Bu ay ərzində elədiyimiz naqis, naqabil əməlləri öz böyüklüyünlə bizdən qəbul elə. Azərbaycan xalqının bütün dərdlərinə dərman elə. İşğal altında olan torpaqlarımızı azad elə. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Əskərlərimizi keşiyimizdə dayanan milli ordumuzun əskərlərini, zabitlərini, ağla gələn, gəlməyən bəlalardan hifz elə. İmam Zaman ağanın zuhurunu tez elə. Haqqı Muhammedin və alih və bil Fatihə məhsələvat.